Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə fizik tərbiyə fənni üzrə 2025-ci ildə müəllimlərin işə qəbul imtahanına düşmüş daha bir sualın izahını təqdim edəcəm. Sualımıza diqqət yetirək. Hansı hərəki qabiliyyətin komponenti verilməyib? Bizə komponenti verilməyən hərəki qabiliyyət lazımdır. İlk öncə bunu nəzərinizə çatdırım ki, 6 hərəki qabiliyyətimiz var və hər hərəki qabiliyyətin özünün komponenti var. Sürət hərəki qabiliyyətdə hərəkətin reaksiya tezliyi, tək hərəkətin icra tezliyi və maksimal qaçış sürəti, sürət gücdə sürətli qüvvə sürət, bədən əymə qabiliyyətində oynaqların mütəhərrikliyi, əzələ bağ aparatının elastikliyi, qüvvə hərəki qabiliyyətində ümumi qüvvə dözümlüyü, çevrilik hərəki qabiliyyətində koordinasiya, hərəkətin icra çətinliyi və hərəkətin icrasına sərf olunan vaxt. Dözümlük hərəki qabiliyyətində isə ümumi dözümlük və sürət dözümlük komponentlərindən istifadə olunur. Sualın yuxarı hissəsində komponentlərin adları verilib, aşağıda variantlarda isə hərəki qabiliyyətlərin adları verilib. İlk öncə nəzər yetirək. B variantına baxaq. Sürət güc hərəki qabiliyyətinin komponentləri hansılardır? Bir daha nəzərinizə çatdırım ki, bizə komponenti verilməyən hərəki qabiliyyət lazımdır. Sürət güc hərəki qabiliyyətinin komponenti hansılardır? Sürətli qüvvə sürət. Birdə sürət var. Deməli, sürət güc hərəki qabiliyyətinin komponenti verilib. C variantına nəzər yetirək. Bədən əymə qabiliyyətinin komponentləri hansılardır? Oynaqların mütəhərrikliyi və əzələ bağ aparatının elastikliyi. Deməli, oynaqların mütəhərrikliyi də verilir. C variantda yanlışdır. D variantına baxaq. Qüvvə. Qüvvənin komponentləri ümumi qüvvə, qüvvə dözümlüyü. Baxın, bura qüvvə dözümlüyü var. Deməli, qüvvə hərəki qabiliyyətdə yanlış variantdır. Y variantına baxaq. Çevrilik hərəki qabiliyyəti. Çevrilik hərəki qabiliyyətinin komponentləri hansılardır? Koordinasiya, hərəkətin icra çətinliyi və hərəkətin icrasına sərf olunan vaxt. Hərəkətin icrasına sərf edilən vaxt. 2-də çıxırıq. Deməli, çevrilik hərəki qabiliyyətinin komponenti də verilib. 5-də verilən sürət dözümlüyü. Bu, dözümlük hərəki qabiliyyətinə aid olan bir şeydir. Dözümlük hərəki qabiliyyətinin komponentidir. Deməli, A variantının sürət hərəki qabiliyyətinin komponentləri bu sualda verilməyib. Sürət hərəki qabiliyyətinin komponentləri hansılardır? Hərəkətin reaksiya tezliyi, tək hərəkətin icra tezliyi və maksimal qaçış sürəti. Doğru variantımız A variantıdır. 5-ci mövzuda olan, 5-ci bənddə olan sürət dözümlüyü bu dözümlük hərəki qabiliyyətinin komponentidir.